Oha çıxıb. Xankişiyev Rasim Vasif oğlu 26 dekabr 2023-cü ildə İmişli rayonu Qara Güvəndikli kəndində itkin düşüb. Xankişiyev Rasim Vasif oğlu. Bəlkə tanıyan var, bəlkə bu uşaqla bağlı hər hansı məlumatınız varsa, anonimlik qorunur və 055-101-0147 nömrəli telefonumuza zəng edin. Elə bu dəqiqə. Rasimin nənəsi buradadır, Zemfira xanım. Allahım, yazıq körpə. Qızım, sən bu Ruqiyənin anası, hələlik orada otur, sən. Zemfira xanım, buyurun studiyaya. Gəlin, gəlin, gəlin Zemfira xanım, gəlin. Xankişiyev Rasim Vasif oğlu, şəkili diqqətlə baxın, əziz tamaşaçılar, tanıyıb bilənlərdən rica edirik. Anonimlik qorunur. Zemfira xanım, neçə yaşı var Rasimin? Ya, fevral ayının 27-sində 11 yaşı tamam edəcək. Vay, vay, vay. Bu uşaq daha öncələr evdən çıxıb gedir. Yox, heç yana getmir. Çox ağıllı uşaqdır. Düzdür, məktəbə yaxşı getmir, oxumur. Amma çox ağıllı uşaqdır. Yaxşı, bu ağıllı uşaq daha öncələr də evdən çıxıb... Yox, yox, heç vaxt. 6 yaşına kimi də şəhərdə yaşayıblar. Bakıda yaşayıblar. Anası yanında, atası yanında. Atası evdə. Yəni, ailənin çox mehri var. Heç vaxt, çox gözəl. Uşağın dostları, tanışları. Anca sinif yoldaşları. Sonra da iki dənə inəyimiz var idi. Deyir ki, verin, mən aparım, otarım. Deyirdik, bana lazım deyil. Elə olurdu ki... İndi inək otarmağa mı getirdi? Hə, gedib inək, öz torpaq payımız var. Orada otarıb, görən olub. Çoban deyir ki, burada otardı. Qaydanda soruşdum ki, dədə, evə gedirsən? Dedi, hə, saat neçədi bilmirsən? O çoban çox savadsızdır. Bu da saati dəqiq bilmir. Deyir, dedi ki, 1-8-dir. Telefonda baxıb, 1-8. Elə bil... 2-8 dəqiqə işləmiş. Bir 100 metr gedib getməyib, o kanala çatır. Sonra atası zəng elədi, mal bazarına getmişdi. Zəng elədi ki, görək bu niyə, gəlib çıxmayıb evə. Az gözlədi, çox gözlədi, zəng elədi, çağırır, çağırır, hay vermir. Mən özümü bağışlayayım, üzr istəyirəm, balaca oğlum var 14 yaşında. Ona dedi ki, Ravin, onun adı Ravindir, qaç get gör Rasim necə olub. Mən də dedim, bala, yəqin telefonu itirib o. Çağırır, götürmür, yəqin telefonu itib. Qaçdı, o da GSVT mindi, getdi çölə. Gedib, baxıb, bir uşaq var, onun öz sinif yoldaşıdır. Adı Əlidir, Rasimin sinif yoldaşıdır. Bunun qabağına bir 15 metr kimi gəlib, GSVT-lə o da. O da orada qoyun otarır, öz qoyunlar. Deyib ki, Rasimin damaşnilərdə düşüb bura, telefonu da buradadır. Kanalın yanında. Kanalın düz qırağında belə telefon qoyulub. Özü yoxdur. Bu yay da deyil ki, adam deyək ki, bəlkə kanala düşdü, çirməyə getdi. Heç vaxt, heç vaxt özün atmaz, heç vaxt. Bir düşməniniz var mı, Axanın? Heç bir düşməniniz. Uşağın ayaqqabısı orada, telefon orada. Ayaqqabının bir tayı oradadır, damaşının bir tayı belə dağınıq yanı. Yaxşı, kanalı axtardılar mı? Kanalı axtardılar, 8 gün üzgüçülər, nə bilim, gəmilər. Yəni kanal bağlandı mı, mən onu bilim? Həmin dəqiqədən, elə bu uşaq o dəqiqə yeseveti sürüb, mənim uşağım, gedib o da onunla. Gedib telefonu götürüb, görür axı qardaş, şu andan bəri zəng edir. Mənim oğlum da, o balaca da, ondan böyük qızım da var. O da, ikisi də qardaşlarına dədə deyirlər həmişə. Götürüb, açıb, deyib dədə, bunun telefonu da burada qalıb, damaşinlər də buradadır. Özü yoxdur Rasimin. Uşaq ağlayıb ki, suya düşüb yəqin, suyun qırağındadır. O dəqiqədə oğlumun qayını ilə, tez maşınla, gəlinlə oğlum qaçdılar sahəyə. Heç 7 dəqiqəyə çatıblar ora maşını. Kanal bağlandı. Yəni o 1-8, 2-8 dəqiqə işləmiş. Siz nə vaxt ona, neçə saat sonra zəng etmişdiniz? Oğlum ona zəng eləyib, 3-ə 23 dəqiqə işləmişdən başlayıb eləyib. Yəni haradasa 1-2 saat sonra. 3-ə 23 dəqiqə işləmişdən zəng eləyib, balaca oğlum gedib telefonu götürəndə 3-ə qalıb 12 dəqiqə. Ona kimi, yəni çağırıb. O uşaq deyib ki, bəyəkdən o telefon çağırır, mən götürmürəm.
Hemen o sinif yoldaşı. He. Niye götürmür? Dip götürmür. O sinif yoldaşı harda dindi? Danıştırdı. Nereden şu bir indi boyun almır hiç değil ben onu ya damaşnısını görmemişim ya özün görmemişim ya telefonu. He. Belki o inekler geçip bu uşak dalıcan gedende deyir gördüm kanaldan geçip örüş yerimiz var sahe. Lobat mal otarlı da günde bir adam. Sinif yoldaşının adı nedir? Ali. Ali'nin valideynleriyle her hansı bir münakişe. Yok yok. Keçmişten hanım indi insanlar o kadar kinlidi ki keçmiş keçmişimizden de yoktu. Arka dönende yok. Ne baş verir onun hamısını. Keçmişten yani ben... de yoktu hiçbir dilim. Yaxşı bu uşaq deyirdi ben gördüm telefona cevap vermedim sonra niye onu da danıştı? Deyip koftası da hele o tarafdadır. Mənim oğluma deyip ki koftası da o tarafdadır. Demek ki Damaşni'yle telefon bu taraf üstündedir öyle bu sahə tarafdə. Kendi taraf üstündə bir 200 metre rəlidə. Yun koftasıdır. Sonra maşını sürüp gediblər rəli. Gediblər Gürbəkçi Qarabağ kanalı deyilən yer var. Ora çatmağa bir, bəlkə də bir kilometr olar. Qalmış Gürbək kutka suyun üstündə gedir. Tez özünü atıb dayısı kutkanı götürəndə baxıb ki, uşaq yoxdur. Elə bilib ki, boğulub gedir. Baxıb uşaq yoxdur. Elə gediblər o Qarabağ kanalına gedən kanalın qabağını bağlayıblar. Dəhnə deyilir. O dəhnəni vurub bağlayıblar ki, uşaq o kanala düşməsin. Bu biri beş boru ilə geçsə də ona düşməsin. O ağır, çətin arxdır. O qurumur. Nə bilim, elə o gündən, 14 gündür çöllərdə qalmış. Dəhşətdir, bu çox maraqlıdır. Uşağın ayaqqabısı bir tərəfdə, kofta bir tərəfdə, kutqa suyun üzərində. Yay deyil ki, deyək ki, Rasim girib kanala. Yayda çox gözəl kimi? Üzmək bilirlər. Bəli. Yəni düşsə oldu, üzə bilər. Ta ki donunca. Kimsə atıbmı və ya bu uşaq evdə kiminləsə dalaşıb, heç nəsə olub. Heç kim. Ay, bu uşaq baba, özü yalvarıb heyvanları otarmağa aparmışdı. Hə, gedəndə sərsəri mən un eləməyə gedirdim. Maması dedi, apar qonşudan həyət alıb, apar ora hörüklə. Vurğu eləmək istəyiblər, görüb. Bilmərik də, kətdə birinci dəfədir belə hadisə başlar. Heyvanlar heç də itməyibdir də, hamı. Yox, heyvanlar qatıb. Bir də ki, məntiq əgər özün suya atsaydı, telefon pencək əynində olardı. Yox, adətən belə olubdur. Bizim axtarışlarımız zamanı o paltarlarını qoyub, məktubunu yazan, telefonunu qoyanlar var. Amma bu uşaq kanalın da qarşısı bağlanıb bu qədər. Kanalın qarşısı bağlanmışdı. Bəli. Elə bil oğlum uşağın atası qaçıb bağlayıblar da putka çatmaq. Sonradan bağlayıblar da amma sonradan. Amma baxma da bağlanıb amma tapıla bilər. Kutka ola bilməz ki kutka uşaqdan qabaq gedər ki dal getməz. Hamımız bilirik ki. Kutkası tapılıb. Kutka suyun üzündə gedir hələ ondan bir kilometr elə bir ayaqda. Getdilər tez çatdılar suyu bağladılar. Düşdük nə bilim. İmişlinin bütün kətlərinə gedin, sular, kanalların hamısını gəlmiş. Çox maraqlıdır. Mən xahiş edirəm həmən kənddə bu hadisədən xəbərdar olub, bəlkə də nəyisə gizlədənlərdən Xankişiyev Rasim Vasifoğlu ilə bağlı. Anonimlik qorunur, bəri başdan mən deyirəm. Və həmən sinif yoldaşının yaxınları istəyirəm efirə bağlansın. Xankişiyev Rasim Vasifoğlu axtarılır. Bir də Əjdər. Xahiş edirəm, bu şəxslərlə bağlı məlumat varsa 055-101-0147-yə zəng edin. Görən, bilən, tanıyan uşaq şəhərdə yaşayıb. Nə vaxtsa şəhərə geri qayıtmaq, şəhərdə yaşamaq. Malı çox istəyirdi. Maması dedi, apar o qonşunun həyətini pulundan almışlar. Apar orada hörüklə qalsın orada. Dedim ama oranın otunu malları yiyip ot yoktu orada. Bu yaparım, dünən atamla aparıp otardığım yerde otarım getirdim. Bu uşağı niye tek bırakırdınız? Uşaq istedi atası da yanında gün ortadan sonralar dersten gelen de gelir. Hem şey gelir. Hem yerlerinde uşaqlar aparıp otardılar. Kent yeri deyip sahaya bakarsan o kadar uşaq var. Ayxan, həmin gün məktəb yox idi. Var idi. Bir niyə qoymurdun məktəbə? Məktəbə getmirdi. Anası nə qədər danlayırdı, deyirdi ki, məktəbə. Oxumurdu, deyirdi, oxuya bilmirəm. Oxuya bilmirəm. Deməli, o qədər mal otarmağa göndərmişsiniz ki, uşaq oxumaqdan kənar qalıb, oxuya bilməyib də.
Yok, yok. Hamımız kentli olmuşuz da. Gəlin, Malalam yaxda, kentli olmuşuz. Malalam yaxda, gəlin. Yok, Malalamaq deyəndə ki. Valideyn, ha? Aynı 18-inə kimi gedib. 18'i grip oldu, sonra kaldı. Hanım, bunu benim deyenden sonra siz hemen beyninizde müdafiye kamikası kurarsınız. Yok, niye mektup var? Meşrebe gidebilmirdi ama ma otarmağa gidebilirdik. Yok, kaldı, gitmedi. Altı pazarda ev durdu. Ay kardeş, kentte hamı koyuna da gedir, mala da gedir. Yani bu ne var? Kentten sonra. Yok, o boy, Lomonosov'da kentte yaşıyordu. Ama geldi, akademiyaya daxil oldu o dönemde, Tsar dövründe. Mendeleyev de onun kimi. Ben de size milyonlarla kentte adam sayarım ki milyonlarla. Öyle kentte doğulurlar, kentte de büyüyürler. Mendeleyev cədvəlin yarattı koyun otara otara. Bəli, ona göre kendin... de mal koyun otara, otara bilər. Ama ki onun dərsdən yayın, mal, yayındırmağınıza məktəbə yedirdi, değil. Aynı 18-də qrip olmuştu, kaldı evde. Yine deyirəm. Ondan sonra birinci günü mal otarmağa niye koyuldunuz geçsin? Mən belə başa düşürüm. Deyərdiniz ki, yat malicə al. Onlar zorla göndərdiklərini. Yox, Allah haqqı zorla. Bir dəqiq imkan verin, hanım. Malına otara... Seve seve, her sözün arasında siz bak, dikkatle bakın hanımın danışığına. Siz axı psixologsuz, mimik hərəkətler var, bədən, vücud dili var. Her sözün ortasında salır. Çox istəyirdi malları, abi, çox istəyirdi onu otarmağı. Bu yazıq ana dərddidir, nənə gəlib oturub burada. Sizə düşürsün onun üstünə. Dərddidir, dərdi nənə özü yaradıb. Doktor özü yaradıb dərdi. Yoxa çıxsın, başqa bir hadisə gəlsin. Bu cür uşaqlar var, məktəbdən yayındırırlar. Təki getirin. Burada incə bir məsələ var. Uşaqlar malı sevmirlər. Mal otarmağı sevmirlər. Eğer uşaq sevsəydi, at olsaydı, hə, deyərdi ki, atı sevir. Elə çobanın atı var, ona görə qaçırdı oraya. Bəli, iti necə sevir. Çobanın, bir dəqiqə. Ona görə çoban. Necə? Başqa çoban var orada, o saatı soruşan. Onun atı var, demi gedirmiş. Sonra dedilər ki, o ata görə qaçırmış, gedirmiş. Aa, demək çoban da burada daxildi bu məsələnin içine. Elmir bəy, sizin qovumlarınızın arasında... Kentte pis oxuyan yoxdur. Kentte yaşayan var. Ama pis oxuyan da, yaxşı oxuyan da məktəbinə gedir. Mütləq. Məktəbə getmək təkcə, belə deyim də, vundurkind uşaqlar məktəbə getmir ki. Hamı məktəbə getməlidir. Və məktəbdən yayınmaq valideynin günahıdır. Uşaq oxumaq istəməyə bilər. Ama valideyn onun məktəbə... Çünki məktəb təkcə oxumaq üçün deyil. Məktəb həm də sosial-psixoloji qabiliyyətləri inkişaf elətdirmək üçün. Uşağın mənəvi, bizim müəllimlərimiz bizə savaddan daha çox şəxsiyyət olmağı öyrədir, kollektivdə özümüzü aparmağı öyrədir, sosiallaşmağı öyrədir. Ona görə hətta oxumağı sevməyə və pis oxuyan uşaqlar da məktəbə getməyə valideyn nəzarət eləməlidir. Valideyn deyil, valideyn, bu nənədir. Nənədir. Nənə də valideyn. Valideyn niyə gəlməyibdir? Nənə də qranlı valideyn. Uşağın axtarır. Ay qardaş, indi necə yəni? Ata ilə ananı mütləq tələb elə. Yazıq uşağın axtarır. Da nənə də gəlir oturub burada da. Biz də sualımızı da nəyə veririk? Bir də atana gəlsə onlara verək. Əsas sualı nəyə verək? Burada çoban faktoru var. Bir də gücüksün. Çoban faktoru var. O at üçün ora gedirdi. O çobanın... Münasibəti. Bəli, 100 metri necə görməyib çoban? Bəli. 100 metri uşaq kanala düşsə görə bilərdi. Onda belə çıxır ki, çobanın bütün qoyunlarını, inəklərini, canavarlar gəlib yer, çoban da görməz. Elə şey olar mı?